أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دار الله قيامة جنة Xilas olmağın səbəbləri adlı dərsimizdən 5-ci hissədə, yəni sonuncu dərsimiz əlaqəli olacaq təmiz qəlb deyilən ən mükəmməl Allah qatında ən sevilən şəxsin qalbi. Bəli, təmiz qalbi ilə Allah huzuruna çıxanlar Qiyamət günü üzləri güləcək. Üzləri nur saçacaq. İnsanlardan biri də bucur insanlar olacaq ki, yəni hər şey geridə qaldı. Bütün həyatın bitdi. Zövqün, keyfin, hərsin, həvəsin, hamısını yaşadın. Hə, indi hesab günüdür. Hesab günü. Kim təmiz qəlbi ilə gəldisə xoş onun halına Allah subhanahu taala Qurani-Kərimdə eş-Şuara surəsi 88 və 89-cu ayələrdə belə buyurmuşdur. Əuzu billahi minəş-şeytanir-rəcim. Yevmə la yənfə'u malun və lə banun illə man ətəllaha bi qəlbin salim. <Sessizlik> Bu gün, yəni qiyamət günü Allah deyir: Bu gün heç kəsə heç nə fayda verməyəcək. Nə var dövləti, nə də övladları. Bu gün yalnız qəlbi təmiz olanlar xilas olacaqdır. Kim Allahın huzuruna təmiz qəlbi ilə gəldisə, o xilas olacaqdır. Dəyərlim Süleymanlar Allah Subhanahu taala ayədə bizə açıq-aşikar göstərir ki təmiz qəlbi ilə gələnlərdir xilası olanlar. Bu təmiz qəlb nədir? Məcər bizim düşündüyümüz həmin o təmiz qəlbdir ki hər birimiz özümüzü təmiz görürük. Odur təmiz qəlb. Məndə, səndə və digərlərimizdə dindiriləndə bizdən ideyalı yoxdur. Ən təmizi bizik. İstənilən hadisə baş verir, həmin hadisədə həmişə haqlı bizik. Necə olur bu? Ey təmiz qəlbin sahibi, sən necə olur ki, hər nədə haqlı çıxırsan? Bəs bu nə işdir ki, Səninlə mübahisə edən də haqlıdır. O da and içir mən haqlıyam. Sən də özünə and içibsən ki, sən haqlısan. Bəs bu necə oldu? Bəs Allahın haqlısan dediyi kimdir? Hə, bax biz onu araşdırırıq, dəyərlim Süleymanlar. Biz öz sözümüzə görə özümüzə qoyduğumuz adı araşdırmırıq. Misal üçün bizlər kim soruşsa, hər birimiz özümüzə deyirik müsəlmanam. Məmnunam, qəlbim təmizdir, mən haqlı idim, mən yaxşı adamam, mənim kimisi olmayıb. Hər birimiz özümüz haqqında bunu düşünürük. Bəzən boynumuzu alsaq da, bəzən təvazökarluq eləyib güyə deməsək də. Amma biz bunu unutmayaq. Bir insan olacaq, Allah ona deyəcək: "Ey mənim müsəlman qulum, gəl." Ey imanlı mömin qulum, gəl. Ey qalbi təmiz qalbim, gəl. Ey qalbi təmiz qulum, gəl. Bax. Xoş olsun o şəxslərin halına. Allahım, bizə elə həyat yaşat ki, o sözləri eşidək. Dəyərli müsəlman, sən istəyirsənsə onu eşidəsən. Heç vaxt özünü təmizə çıxartma. Heç vaxt özünü haqlı görmə. İstənilən hadisədə əgər hadisənin zahiri tam sənin haqlılığını göstərsə də həmişə özünü qına. Çünki sən özünü qınaman təmiz qəlbin sahibi olduğunu göstərir. Bilirsən niyə? Hələ mövzunu qoyaq bir tərəfə. Bu konfliktdə sən haqlıydın, yoxsa əks tərəf? Bunu qoy bir tərəfə. Sən niyə düşünmürsən ki Bu konflikti ki mən yaşayıram, bu həmin şəxslə vaxtiqən sevinclisində yaşayırdım. Bu mənim ən yaxın dostum idi, ya ailəm idi, ya bacım, ya qardaşım idi. Biz sevirdik bir-birimizi. Bəs niyə indi sevmədik bir sevmədik bir-birimizi? Hə, özünü qına. Dey ki, çaşçımın filan işi görməyəydim. Yenə də o sevgi ilə davam edərdik. Ona görə də bəzən sən haqlı olsan belə geri addım at, geri irəli getmə, sübut eləməyə çalışma. Çünki bu sübut etmək şeytanın hiləsidir. Sənə sübut etmək adının altında həyatda ən sevdiyin insanlarla düşmən olacaqsan. Baxın, Niyə Allah Subhanahu taala müba mübahisə edən adamı xoşlamır? Niyə? Halbuki o mübahisə edən adam həmişə nə deyir? Haqlı olduğunu sübut etməyə çalışır. Haq nədir, Allah. Yəni mən Allah tərəfindeyim, düzəm. Onu sübut etməyə çalışdırır. Bax görürsən, işin zahiri yaxşıdır. Hə, haqqı sübut etməyə çalışır. İşin batini nədir? Sonunda 2-ni sevənlər ayrılacaq. Sevdiyin qardaşından uzaqlaşacaqsan. Bacından, anandan, atandan, ailəndən uzaqlaşacaqsan bu xasiyyəti və görə. Cəhəl olduğu və görə. Mübahisəçi olduğu və görə. Hər şeydə haqlıyam, onu sübut etməyə çalışdığı və görə. İtirəcəksən. İstəyirsən qəbul et, istəyirsən etiraz et. İtirəcəksən sonunda tək qalacaqsan. Allah qorusun. Bəlkə Allahın da yanında bax bu vəziyyətdə qaldın. Sən yadına sal. İnsanların ən xeyirliləri kimdir? Kiçisənsə Allahın rəsullarına yadına sal. Qadınsansa Allahın öz kitabında sevdiyi, xüsusən adını qeyd etdiyi o qadınları xatırla. Xədicə, üzr istirəm, Məryəm və Asiya. Düzdür, çoxdur. Xadijə kimi, Fatimə kimi, Aişə kimi analarımız çoxdur. Amma Qurani-Kərimdə adı keçən Asiya, Firavunun zövcəsi və Məryəm, İsa (əleyhissəlam)ın anası. Bunlar əsasən hansı xasiyyətinə görə iki qadın Allahın o qədər sevdiyi qadındır ki, Allah Subhanahu taala ondan adını Qurani-Kərimə, daha da olsa haqqında Qurani-Kərimdə danışmışdır. Onlar yumuşaq xasiyyətli olduğuna görə. Qucağında uşağı var. Allah verir ona uşağı. Möcüzə baş verib. Hadisə bunun gözünün qabağında baş verib. Bu qız uşağı idi, həm də çox az yaşlı uşaq idi. Allah buna möcüzə göstərib. Xurma ağacını yaşıllaşdırıb, xurma ağacının meyvələrini ona yedizdirib. Bütün bu möcüzəni görməsinə baxmayaraq, o uşaq hardandır? Kiminlə zina etdin deyəndə o göz yaşını töküb susurdu. Heç nə danışmırdı. Heç nə demirdi. Mübahisə etmirdi. Özünüz bilərsiz. İstəyirsiniz inanın, istəyirsən inanma, hadisə belə olub deyə heç sübut etməyə çalışmadı niyə çünki bəzən sənin susman səni elə haqlı çıxardacaq ki bir gün sən tarixə düşəcəksən amma sənin danışman mübahisə etmən hər şeydə haqlı olduğunu sübut etmən sən haqqını sübut etsən belə bir gün uduzduğunu görəcəksən sənə tövsiyə olunan budur təmiz qalb sahibi olmaq istəyirsənsə təmiz qəlbin də səbəbləri vardır ki, o səbəblə təmiz qəlbli olasan. Yəni əsl təmiz qəlb özün özübə verdiyin adı demirəm. Ona görə bax bura qədər danışdıqlarımız bu idi. Yəni mənim qəlbim təmizdir demə. Təmiz qəlbin sahibi, yəni təmiz qəlbin içində yadda saxlar. Şirk olmur. Ola bilər sizin bəzəniz bunu əlaqələndirə bilməyəsiniz. Şirk yanı yəni nədir? Misal üçün Allahdan qeyrisinə dua edir. Allahdan qeyrisinsin qurban kəsir. Gedir ocaqlara, pirlərə nəzir qoyur, əllərini sürtdür, paltarını sürtdür. Yəni bu cür şeylərə inanır. Nə bilim parçamdan apar ora bağla, dəsmalı ora sürtdür gətir ver mənə. Pulu sürtdürürlər Qurani-Kərimə, pulu Quranın arasına qoyur, sonra götürür ki, pul bərəkətlensin. Yəni bütün bu boş inanclar Boş inancının sahibi istəyirsiz inanın, istəyirsiz inonmayın. Bax bu şirkin sahibi. Bu əməlindən sonra dünyanın ən ideal adamı olsa da Allahın yanında təmiz qəlbli deyil. Bu aldatmacadır. Bunun qəlbi təmiz deyil, çünki bu Allah'a şərik qoşur. Yəni səni yaradanın haqqını tapdıyandan sonra nə təmizlikdən danışarıq biz? mənə görə yaxşı ola bilər mənə hörmət eləyir mənə maddi yardımda olur mənə fiziki yardım edir məni sevir hörmətimi saxlayır amma Allaha şəriş qoşur batsın onun hörməti batsın onun yardımı zaten mənə yaşadan Allahdır zaten mənə sağlamlıq verən Allahdır o mənə var dövlət verə bilər allah mənə saadat verməsə o var dövlətin içində məhv olub gedəcəyəm deməli mənə verən Allahdır Əyrə o şəxs Allahın sevimlisi deyilsə, o biz onu sevməyəcəyik. O bizim sevimlimiz deyil. Onun qalbi təmiz deyil. Aldanma. Mehribandır, ədəblidir. Bunlar gözəl əlamətdir. Əlbəttə ki, amma Allaha şərik qoşan insanın qalbi təmiz deyil. Birinci təmizlik elə ikhlasdan başlayır. Yəni qəlbini sırf Allahın məhəbbəti ilə doldur. Onun sevgisi ilə doldur. Çünki ən gözəl qəlbin əlamətlərindən biri də, yəni bu gün əlimizdə olanına görə danışıram, Allahın adı gələndə qalbi titreyən insandır. O Allah sevgisinin əlamətidir. Baxırsan ki, bir insan bir hadisəni danışır Allah barəsində, görürsən ki, bəlkədə özündə də onu hiss edirsən çı görürsən ki, onu danışanda sənin əzələlərin əsir içində. Ola bilər çöldəki onu görmür. Çöldən görünmür. Amma içindən o əs əsir bədənin Allahdan danışanda, o sevginin əlamətidir. O Allahın sevməyin əlamətidir. Nə gözəl əlamətdir o. O ancaq təmiz qəlblərdə olur. Ancaq təmiz qəlblərdə. Özünü qınıyan, özünü təmizə çıxartmayan təmiz qəlbin sahiblərinin doğuluğu. Ona görə də, yəni qəlbini Allahın məhəbbəti ilə doldur, Allahın razı qaldığı işlərlə doldur. Bu olsun sənin üçün təmiz qəlb. Bax, təmiz qəlbin əlamətlərindən biri budur. Allahın adı gələndə onun qəlbinin coşub daşması. Bax, təmiz qəlbin əlamətlərindəndir. Biri də dünyanın tərk etmə. Bəli, dünyanın tərk etmək, yəni sufilərin düşündüyü kimi deyil, o dervişlər kimi deyil. Yırtıq paltarlarda gəzir, quru çölə yeyir, çöllərdə gəzib dolanır, saçını uzadıb töküb saçını, özünə baxmır. Nə edirsənsən, sən deyir, biz dünyanı tərk etmişik. Sən dünyanı necə tərk edərsən ki, Allah səni dünyaya göndərib və sənə müddət verib və o istəyəndə sən gedəcəksən özü də heç kəs ölmək istəmir. Niyə yalan danışırsan, ey derviş? Niyə yalan danışırsan, ey sufi? Sənin zahirin bəlkə də dünyanı tərk edib, amma qəlbin doludur dünya məhəbbəti ilə. Burada zahirini dünyadan tərk etməkdən söhbət getmir. Əksinə, zahirini düzəld. Bacarırsansə, yaxşı geyim geyin. Təkəbbürlü geyim demirəm ha. Təkəbbürlü yox, səliqəli səhmanlı bədənini örtən sənin bədəninin gözəlliyini çölə qoyan geyimlər yox dar geyimlər geyib sinənə və bədənin digər əhtiraslı nöqtələrini çölə qoymaqla sənin qəlbin təmiz olur, sənin qəlbin çirkab dolu çirkabdır. Sənin qəlbin nə pis qəlbirdir. Çünki sənin qəlbin Sən öz gözəlliyini sənə aid olmayan insanlara göstərməyi sənə təşviq edibsə, o nəyi gözəldir onun? Şeytanla dolu qəlbdir. Ört bədənini. Ört ehtiras yerlərini. Özünü insanlara göstərmə. Allah onu sənə verib ki, ailənlə xoşbaxta yaşayasan, ailəni sevindirəsən. Xalqı deyil, başqalarını deyil. Xalqı deyil. Bəli. Və yol xuddaçı, ki, kişiysənsə, namusuna, necə öz övladının namusunu qoruyursan, necə öz qızının namusunu qoruyursan və qorxursan ki, ona təcavüz olmasın, başqalarının namusuna o gözlə baxma. Baxdın, baxılacaq. Deməli, qəlbinin təmizliyini istəyirsənsə, deməli dünyanı tərk et. Dünyanın da tərki bax bu cür şeylərdir. Dünyada haram olanlardan uzaq durmaqdır. Haram olanlardan uzaq durmaq dünyanın tərkidir. Misal üçün dünya şeytanın silahıdır. Bizi həvəsləndirir içkiyə, şaraba, narkotikaya, zinaya həvəsləndirir. Bax bu dünyadır. Allah isə bizə deyir: "Evlən, zina etmə. Axirət üçün həyat qur. Evlən, zina etmə, yanına təmiz gələcəksən." Halal yey İçkilərin halalını iç. Nə qədər növ içkilər vardır. Şirin, dadlı, gözəl. Onlardan iç. Meyvə suları iç. Şarab içmə. O zəhəri içib başını pozma. Uyuşdurucu qəbul edib zövq alma. Uyuşdurucu ilə alma. Sən otur Allahın zikri ilə bir gözəl zövq alırsan ki Allahın yaratdığı təbiətin gözəlliyini görməklə, o təbiətin qoyununda Allahın halal nemətlərini yedizliyə məklə, onun o gözəl bulaqlarının suyunu içməklə elə zövqləcəksən ki. Amma sən bu haramı edəndən sonra o zövq sənin gözündə heçsə çönəcək. Çünki sən dünyanı seçdin, axirəti tərk etdin. Yəni dünyanı seç, ə, axirəti seçmək odur məklə, ac qalacaqsan, çılpaq qalacaqsan, evsiz qalacaqsan. Xeyr Bunların ən gözəli də sənin ola bilər. Halal olandan sonra sən deməli axirəti seçmisən. Bəli. Səliqənə fikir ver, geyiminə fikir ver, yerlişinə fikir ver, danışığına fikir ver. Bütün bunları gözəlləşdir. Bu dünya deyil, elə bu sənin axirətindir. Amma halaldan et bunları. Birdəm olmadısa halal, belə qoy sənə səfeh deyiləcək qədər yırtıq baltarkey. Quru töreyi yə, su iç, amma haramı yemə. Hə, bax, dünyanın tərkibi budur. Yəni halal oldu, yeyir, olmadı, gülünc vəziyyətindən düşənə qədər haramı yemir. Heç vaxtı yemir haramı. Bax, dünyanın tərkibi budur. Yoxsa dünyanı tərk edib özünü mömin kimi göstərmək aldatmaca deyil. Qalbının təmizliyini istəyirsənsə əməlini düzəlt. Bax bu da təmiz qəlbin əlamətindəndir. Əməllərini düzəlt. Əməllərinə fikir ver. Əməl nədir? Yəni hansı əməl ki ibadətdən sayılır? Həman əməlin düzlüyünə fikir ver. Necə gəldi etmə. Adam var deyir ki, namaz qılır da nə fərqi var? E, əlini belə qoyur, yoxsa belə qoyur? və yaxud da ki torpaq parçasıdır qoyub qabağına sənin nə işin var namaz qılır da qoy namazını qılsın əlbəttə ki heç kəsin işi ola bilməz əlbəttə kimsə kimi isə buna zorlaya bilməz amma sən haqqı niyə deməməlisən ki ona niyə ona Allahın ondan istədiklərini ona gözəl şəkildə sevə-sevə ona qardaşlığını sübut edərək niyə göstərməyəsən ki əlbəttə ki onu alçaltmaqla onu part etmə ilə ona sübut edəcəksə bu ədəbdən deyil ki bu necə duruşdur namazda durumsan əllərini böyründə qoymursan qabaqda torbaq parçası qoymursan sən müşriksən sən kafirsən əlbəttə bunu deməzlər əlbəttə o belə görüb belə götürüb belə başa düşüb o ən doğru olduğunu indi bilir əlbəttə sən onu sevə-sevə desin ona qardaşlığınızı sübut eləsin və sən ona sübut eləsin ki Mən sənə Allah rızası üçün danışıram. Allah sevgisi üçün sənə danışıram. Vallahi mənim marağımda deyil, bütün dünya müşrik olsa belə. Dünya mənim deyil ki, sən də mənim değilsən, Allahınsən. Dünya da Allahındır, sən də Allahınsən. İsteyər yandırar, isteyər bağışlayar. Mən sadəcə olaraq Allah üçün, Allahın sözlərini sənə çatdırmağa çalışıram. Ey mənim qardaşım, ey mənim müsəlman bacım, qardaşım. Sən əlbəttə ki, ona ədəb ilə çatdirsən, böyük ehtimal qəbul edəcək. Birdən Allah istəməsə, hələ layiq olmayıbsa, ola bilər ki, heç qəbul elətdirməsin. Yəni sən ona sübut et ki, düz əməl etməliyik, dəyərli müsəlmanlar. Biz düz əməl edək. İbadət ediriksə, nə fərqi oruç tutur da? Necə gəldi tutma. Belə etmə yani. Necə gəldi oruç tutmazlar. Oruç tutursansə gözünlə, ağzınla, qulağınla və orqanlarınla oruç tut. Ağzın orucdur, yemisən səhət etibarı ilə, falan sahatdan falan saata qədər. Gözlərin baxır. Dilin nə gəldi danışır. Qulağın nə gəldi qulağa sır. Allah Subhanahu taala deyir: Onun ac qalmağının, ac qalmağına ehtiyacım yoxdur ona oruçdur oruç tutur film qoyub tərbiyəsiz filmə baxır orada çılpaq kişilərə baxır çılpaq qadınlara baxır oruç tutub oturub vaxtı keçirmək üçün oturub qibət eləyirlər bir araya gəliblər iftara çox qalıb oturub bir az söhbət eləyirlər qibət eləyirlər səni oruç tutmaq düzəltməyib yəni ibadətinə fikir ver ibadətini düzəld. bax namazına fikir ver peyğəmbərin namazını öyrən düz namaz nədir onu öyrən Mən arab dörəm deyə necə yaldı namaz qılma. Eybi yox. Bu gün nəyi qılırsan qıl. Davam elə. Amma öyrənərək davam elə. Hər gün öyrən. Fatiha surəsini. Qurani Kərimdə nə gözəl qarilər. E, YouTube-da nə gözəl qarilərin Quran oxuması var. Qoy o Quranı, Fatiha surəsini oxusun. Sən də özünü yoxla. Gör hansı sözü harada düz uzatmırsan, düz qısaltmırsan. Bax sözləri düzəlt. Hey 30 ildi 40 ildi ibadet edir değil, Arap deyilem ki Ey Allah'ın kulu sen hiç Fransız da değilsen de İngiliz de değilsen Ama sen nece öğrendin bu dili Türk ola ola İngiliz dilini öğrenirsen Talış ola ola Rus dilini öğrenirsen İngiliz ola ola ta tamam başka bir dili öğrenirsen Hele dünya için her neyi öğrenirsen Ama sen bir ömür yeddi kəlməni niyə düz danışmağı öyrənmirsən ki? Sənə deyilir ki, ərəb dilini öyrən. Sənə deyilir ki, oxuduğun o Fatiha var, ha, 7 ayədən ibarət. Onu düz oxu. Subhana rabbiyal azim. Bunu düz de. Burada nə var ki, bir kəlməni düzəlt? Yəni ibadətini düzəlt. Bax, sən ibadətini düz etsən, düz ibadət qılandan sonra Allah şahiddir ki, sən görəcəksən ki, Nəymiş təmiz qəlb? Sən ona namazdan bir zövq alacaqsan ki. Çünki düz qılırsan, necə gəldi qılmırsan. Orucu da belə, Quran oxumağı da belə düzəld. Quranı oxuyanda çalış o Quran sənin qəlbinə axsın. Çünki Quran sənin qəlbinə axsa oranı yuyacaq, təmizləyəcək. Amma Quranı plan doldurmaq üçün oxuyursanssa, qəlbin heç nə hiss etməyəcək. Ona görə də axıt qəlbinə Qurani. Oxuyarkən təsirlən. Oxuyarkən sən bunu düşün, əgər mənasını bilmirsənsə. Bunu düşün ki, indi sənin oxuduğunu Allah deyib. Bu söz Allahın sözüdür. Təsəffür eləyəsən Allah Subhanahu taala bunu buyurmuşdur. Qul huvallahu ahad. Bu sözü ən birinci Allah deyib, sonra Cəbrail əleyhissalam onu gətirib Məhəmməd sallallahu əleyhi və səlləmə sonra peyğəmbər deyib sonra biz demişik. Bu sözün birinci sahibi Allahdır. Allahın sözünü necə gəldi ağızdan çıxardı Allah? Düz çıxardı. Düz tələffüz et. Yəni fikir ver. Qorxma. Bu səni qorxudulmur ki, ah hökmən sən hər şeyi eyni vaxtı bilmədslən. Amma başla da, başla. Sən 1 il bundan qabaq başlasaydin, indi bütün işi qaydasına qoymuşdun. İndi də gec deyil. İndi başla, ölənə qədər davam et. Hər gün öyrən. Hər gün qabağına plan qoy. Mən namazımı diqqətlə öyrənəcəyəm ta mütəxəssisin yanında ən gözəl şəkildə qılana qədər. Ki göstərəcəyəm ki mən bax bu cür qılıram. Səhvim varmı? Sözlərim düzdür mü? Hərəkətlərim düzdür mü? Bəli, düzəlt özünü. Gör necə gözəl qəlbin sahibi olacaqsan. Vax təmiz qəlb budur, dəyərli müsəlmanlar. Təmiz qəlb özü özünü tərifləməklə deyil. Təmiz qalb bir dünyanı tərk edir. Dünya həvəsinə aldanmır. Əməllərini düzəldir və Allah haqqında danışanda qalbi coşur. Bu təmiz qəlbin əlamətləridir. Kim bu qəlbi ilə Allahın yanına getsə, Allahım, o ona xoşbaxt adamdır. O saadətə qoşuldu. O ən gözəl neməti aldı. Nəyi? Allahı görəcək və cənnətin keyfini yaşayacaq. O keyfi yaşayacaq ki, nə nə keyf bitir, nə zaman bitir. Nə də ki gözəllik tamamlanır. Hər yer gözəldir, hər kəs gözəldir. Hər kəsin dili də gözəldir, görüntüsü də gözəldir, sənə qarşı olan duyğuları da gözəldir. Nə gözəl cəmiyyətdir, nə gözəl məkandır cənnət. Allah Subhanahu taala bizi oranın sakinlərindən etsin. Oranın sakini olmaq üçün bu gün əlimizdə elə fürsətlər vardır ki, biz o fürsətləri əyləncələrlə qaçırırıq, keçiririk. Başqa işlərə başımız qarışır. Allah Subhanahu taala bizi hidayət etsin. Dəyərlim müsəlmanlar, bu qiyamət günü səni xilas edəcək o əlamətlərin 5 əlaməti burada əlimizdə olan bildiklərimizi saydıq. E, Ümidvaram ki, yəni siz bunu digər başqa bir e, insanların da dərslərində axtarıb izləyəcəksiniz. Çünki bunu izləmək lazımdır. Bunları yaşamaq lazımdır. Çünki həmin gün sənin xilas olmasına səbəb olacaq bu beş xasiyyət. Allah Subhanahu taala bizi bunu yaşamağa muvaffaq eləsin. Vəsəlamu aleykum və rəhmətullah və bərəkətuh.